Ya kardeş Şamşa toylarda olasınız. Allah hayır. Hayır. O ya, sesim alçak verme. Qarabağımızın ən gözəl sənətkarı. Allah hamınızın qapınızda toy eləsin. Bax bu gözəl qrupamız. Ağalı, əmi və 3 dənə oğlu. Bax hamısı da gözəl sənətkarlardır. Maşallah. Yani pişirdiyi yeməklərində dadı ləzzəti əvəz olunmazdı da. Bu da Kəhrizli kəndindən bir toy fragmenti. Elmilərin toyundan Allah xoşbaxt eləsin.